Yəni onun başlayanda çox yaxşı hərəkətdə olduq, birbirimizi axtardıq, momentlər yaradılmaya çalışdıq. Təəssüf ki, qırmızı kart biraz işimizi körladı, amma sonunda yəni uşaqlar ruhdan düşmədi. Daha da inamlı, agresiv, sürətli oynamağa başladılar və nəticədə 3 xal qazana bildik. Hakimliklə bağlı nə deyə bilərsən? Bir çox epizodda da sanki sizinlə Əli Həfzətdə bir epizod oldu ki, yəni sanki penalti var idi, ikinci tərəfin epizodu çəkmiş. Yəni futbolda bilirsiniz, yəni ani bir an olur. Yəni görürük, ola bilər bir etirazlarımız olur. Yəni dəqiq görənlər ancaq televizorda görür ki, doğrudan nə olur. Yəni penalı oxşar epizod idi. Ona görə uşaqlar hakimin üstünə getdilər, amma heç kim dəqiq deyə bilməz ki, orada nə baş verib. Çünki hamı biraz epizoddan biraz uzaq idi. Qalib gəlmək istəyirdi, ona görə uşaqlar sürücə tərəfə gedirdilər, yəni onlar da başa düşmək olar, çünki 90 dəqiqə ərzində topu bizdə qalırdı və istəyirdi ki, qol vuraq və qalib gələk. Maksim, Qəbo elə bir-iki oyuna çox rahat çıxdı, bəlkə artıq Atletico ilə fikirləşiriz. Qeyd edirəm ki, biraz ədəli oyuncularımız var gördüyünüz kimi, bəzi yerlərdə dəyişikliklər olub, hətta mövqü dəyişikliklər də olub. Çoxdan oynamayanlar da oynuyordu. Ona görə biraz anlaşmamazlıq var idi, birimizi biraz yaxşı başa düşmürdük. Amma deyə bilmərəm ki, yəni Atletico qabaqı uşaqlar boşalmışdı, ya da bu oyunu belə də yanaşırdılar, yox. Yəni oyundan qabaq baş məşqçi yaxşı bizə yəni belə yetərincə başa saldı ki, nə dərəcədə bu ciddi oyundu və başımız ağrıya bilər bu oyunda. Və başda elə oldu. Yəni, amma yenə də sonunda yaxşı qutardı bizim üçün. İşdə hələsən belə çox təngi nəfəs görürəm. Yəni, çox yoldur, fizik formanın yerində deyil, yəni necə? Yox, ki, partlet qaçırdım oyundan sonra, ona görə indənə düşdüm. Biraz ağa və məşq verdilər. Özün necə hiss edirsən, hazır sonunda? Yəni ki, biraz zədənlə bağlı problemi var. Yəni, bütün fikrim bu dəqiqatı heç qədər idi. Yəni, bu oyuna ola bilsin, biraz sual altında idi, girəcəm, girməyəcəm. Amma onların köməkliyi ilə yaxşı oldu. Yəni, zədəm çox incitmədi məni. Məlum ki, Atletico ilə daha yaxşı formada olacağım. Oyunda başqa cür futbol oynayacaq komanda.